Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Mağazada 5 nəfəri belə güllələdi. Türkiyənin İzmir şəhərinin Bayraqlı rayonunda qəhvəxanaya baskın edən Ehnin 20 il düşmənçilik etdiyi iddia edilən Mustafa Əri 29. Tapança ilə öldürdüyü və 5 nəfəri yaraladığı anlar bir iş yerinin təhlükəsizlik kamerasına əks olunub. Oxu24.com tayə istinadən xəbər verir ki, hadisə ötən gün saat 22:30 radələrində baş verib. Mustafa Ər hadisə yerində ölüb, daha 5 nəfər ağır yaralanıb. Hadisəni törədən şəxs saxlanılıb. Onların şəxsi ədavəti olduğu üzə çıxıb. Rusiya qoşunları İranın şahid tipli kamikadze pilotsuz təyyarələrindən istifadə taktikasını dəyişib. Onlar Ukraynanın hava hücumundan müdafiəsini üzə çıxarmaq üçün kiçik partiyalarla buraxılır.